Elə budur. 30 il bundan qabaq biz öz torpağımızdan məcburi şəkildə qovulmuşuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, bugünkü günü bizə yaşatdı. Bundan sevinsin, nə ola bilər ki, biz 30 il göz yaşları ilə çıxmışdıq, indi amma o göz yaşlarının sevincilə əvəz olunur. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah onların qanı bağısına, canı bağısına torpaqlarımız işğaldan azad olundu. Allah açıq üzü ağ, prezidentimiz sayəsində öz kəndimiz ağaliyə gedirik. Torpağı müqəddəs ey Zəngilanım, sənə qurban olsun qoy canım mənim. Mənə əziz olan böyük ağalım, səni unudarmı ürəyim mənim?